Qubanın Amsar kənd tam orta məktəbinin 9-cu sinif şagirdi Hüseyn Ramazanov və qardaşı Emil hidravlik üsulla idarə olunan robotlar düzəldiblər. Bu işə yeni başladıqlarından hələ ki iş prinsipi sadə olan qurğular üzərində çalışırlar. Qardaşlar robotları düzəltmək üçün müxtəlif ölçülü şprislər, yapışqan və kartonlardan istifadə ediblər. Hidravlik üsulla idarə olunan bu robotlar vasitəsilə əşyaları yerindən götürərək kənara qoymaq mümkündür. Hər kranların, ekskavatorların işləməsini gördü. Onların iş prinsipi bizə qəribə gəlirdi. Fikirləşirdik ki, görəsən onlar necə olur ki, belə hərəkətə gəlirlər. Və bir gün məktəbimizdə fizika gecəsi yarışma keçirildi. Müəllimlər bütün məktəbə tapşırıq verildi ki, hansı şagirdlər daha yaxşı, mükəmməl qurğu hazırlasa, o şagirdlər qiymətləndiriləcəkdir, birinci yerə layiq görüləcək. Və bu müsabiqədə biz birinci yerə çıxdıq və qarşımıza məqsəd qoyduq ki, daha yaxşı şeylər və daha mükəmməl şeylər düzəltək. Və burada biz 3 qurğu hazırlamışıq. 3 qurğudan biri sadə, qalan ikisi isə mürəkkəb quruluşa malikdir. Ramazanov qardaşlarının hazırladıqları qurğular məktəblərində və rayon miqyasında keçirilən şagirdlərdə maraqla qarşılanıb. Hazırda onlar daha mürəkkəb qurğu üzərində çalışır. Külək dəyirmanı adlandırdıqları yeni qurğu vasitəsilə küləkdən elektrik enerjisi almaq mümkün olacaq. O qurğu külək dəyirmanı adım vermək istəyirik. Külək fırlanan zaman o qurğun pəl hissələri fırlanır. Fırlanan zaman isə aşağıda quraşdırılmış generator deyə orada özünə elektrik enerjisini yığır və yığdığı elektrik enerjisini kiçik ölçüdə olan lampaların, kiçik lampaların işıqlara sərf edir. Məktəblərin fizika müəllimi Habil Bayramovun sözlərinə görə Ramazanovlar qardaşlarının fizika fənninə böyük maraqları var. Bu səbəbdən də onlar hər gün yeni qurğu layihəsinin ideyasını verirlər. Ramazanov Hüseyn və Emil qardaşları məktəbimizdə istedadlı şagirdlər olaraq fərqlənən şagirdlərimizdəndir. Bəli, biz bu şagirdlərin bacarıqlarının üzə çıxarılması üçün sanki bir qarşımızda məqsəd vardı. Ona görə də vaxtaşırı fənlər üzrə gecələr, müsabiqələr təşkil edirik. Düşünürəm ki, gələcəkdə bu şagirdlərimiz daha mürəkkəb və yüksək keyfiyyətli bir qurğuların hazırlanması üçün öz bacarıqlarını nümayiş etdirəcəklər. Qeyd edək ki, yeniyetmələr dərslərini daha yaxşı oxuyurlar. Robotları isə asuda vaxtlarında düzəldiblər. Hər iki məktəbli gələcəkdə ali təhsil alıb, elmi sirlərinə daha dərindən yiyələnməyə qarşılarına məqsəd qoyublar. Xanlar Media, Rauf Əhmədov, OTV.